baba, böyle eyni indiki heyecanla. Dedi, bəs o da görürüm, ağlaya-ağlaya deyir ki, bəs muştuluğumu ver, alınıb zəngi var. Alınıb zəngi lan. Elə avtobusda da başladım ağlamağa. Birinci utandım ki, hamı yad adamlar baxır. Amma dedim, niyə utanıram? 27 ildir mən bu xəbəri gözləyirdim də. Yenə ağladım. Mən zəng eləyəndə də siz ağlayırdınız. Hə, elə telefonum da ardı-ardı. Yəni biz birsiz ağlamaq ayıb deyil, amma biz illərdir ki o acımızı ağlamamışıq da, zəif görünməmək üçün ağlamamışıq. Amma bu elə şeydir ki, ağlamaya mən ağlatdınız yenə. Hə, ilk müjdəmi Fərqanə verdi, gözümüz aydın, gözümüz aydın. Dedim, doğrudur. Dedi, hə, prezident indi xalqa müraciət elədi, orada dedi. Dedim, çox şükür, ilahi. Özümü sıxdım, ağlamayım ki, yad insanların qarşısında ağlamayım. Sonra dedim, nə yadı, hamımız birikdə, hamımız bu saat ürək döyüntüsü ilə gözləyirik. Elə sev suyuma, bu tibbi maska taxmışdım. Elə burnumun suyu, ağzımın suyuna qarışa-qarışa. Gözümdən yaş sev su, əlim əsir, səsim titriyir. Elə siz də zəng eləyəndə dayana bilmədim. Hamı da avtobusda da çox maraqlıdır ki, insanlarımızın hamısı elə eyni sevincə, hamı bir-birinə göstərir ki, yəqin harasa alınıb, torpağa alınıb. Hamı da gözləyir, belə gözüm mənə tikib ki, hara alınıbdır. Mən də danışa bilmirəm, axı nəsə deyim. Gördüm, bir yaşlı xanım deyir ki, bax, bayaqlarla soruşuram, məni heç vecinə almır da, yəni gili eləyir. Xanıma deyirəm ki, danışa bilmirəm, yəni boğazımda düyünlənib sözlərim. Dedim, zəngilan alınıbdır.